Bugün Dohada işinə başlayan 9-cu Beynəlxalq Kənd Təsərrüfatı və Ətraf Mühit Sərgisi 2022 öz işinə başlayıb. Azərbaycan da bu sərgidə iştirak edir. Yerli məhsullarımız Made in Azərbaycan brendi ilə Azərbaycan pavilyonunda təmsil olunur. Həmçinin Azərbaycanın əlverişli biznes və investisiya mühiti Kobyanın ölkəmizə investisiya yatırmaqda və yerli tərəfdaşlarla əməkdaşlıq qurmaqda maraqlı olan xarici iş adamlarına göstərdiyi dəstək və xidmətlər barədə məlumatlar verilir. Video və çap materiallar nümayiş etdirilir. Martın 14-ünə dək davam edəcək sərgi çərçivəsində iş adamları arasında görüşlərin keçirilməsi üçün Azərbaycan pavilyonunda müvafiq şəraitlə yaradılıb.